Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Bakıda həbsxanada daha 7 məhkum ölüb. Yeni xəbərin məlumatına görə, hadisə penitensiyar xidmətin müalicə müəssisəsində qeydə alınıb. Müxtəlif cinayətlər törətdiklərinə görə azadlıqdan məhrum etmə cəzalarına məhkum olmuşlar Vüqar Babayev, Elnur Qədimov, Amaxan Nəcərov, Elçin İsmayılov, Etibar Əliyev, Rauf Namazov və Xəzər Əsədullayev dünyasını dəyişiblər. Onların xəstəlikdən öldükləri bildirilir.